Reallıqları isə deyəsən Ermənistanın böyük bacısı Fransa da yavaş yavaş dərk edir. Yaxud dərk etməyə çalışır axı. Amma yox. Bu ilk baxışdan belədir. Əslində isə aprelin 27-sində Fransa'nın Avropa ve Xarici İşlər Naziri Catherine Colonna Prezident İlham Əliyevin qəbulunda oldu. Dövlət başçısı söhbət əsnasında regiondakı vəziyyətə toxunaraq qeyd etdi ki, Ermənistan hələ də üzərinə düşən öhdəlikləri yerinə yetirmir. Prezident Azərbaycan-Ermənistan sərhədində Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsinin qurulmasını ölkəmizin suveren hüququ və ərazi bütövlüyümüzün təmin olunmasının ifadəsi kimi qiymətləndirdi. Ümumiyyətlə, Catherine Colonna'nın post-müharibə reallıqları ilə bağlı baxışları Emmanuel Macron'un düşüncələrindən elə də ciddi fərqlənmir. Colonna iddia edir ki, Laçın yolu tam açılmalı və Azərbaycan Beynəlxalq Ədalət Məhkəməsinin qərarını yerinə yetirməlidir. İrəvandakı görüşlərində isə nazir Azərbaycanı faktiki işğalçı adlandırdı. Özü də nədənsə oynaya-oynaya. Görünür, bu rəqs də Fransız diplomatiyasının elementlərindən biridir. Hər halda Fransa hökumətindən başqa nəsə gözləmək də sadəlövhlük olardı. Odur ki, Catherine Colonna öz zəhərini Ermənistanda tökdü. Nikol Paşinyan isə hökumət iclasında bir daha sərhəd nəzarət buraxılış məntəqəsinin qurulmasını sözü gedən yolun tamamilə bağlandığı kimi təqdim edərək bu aksiyanın üç tərəfli bəyanatda zidd olduğunu vurğuladı. Necə deyərlər, bacılar uzun sürən sükutdan sonra yenidən səs-səsə verdilər. Amma Azərbaycan Xarici İşlər Nazirliyinin cavabı da özünü çox gözlətmədi. Stat. Yola sərhəddən giriş-çıxış rejimini tənzimləyəcək bu məntəqənin təsis edilməsinin yolun bağlanması kimi qiymətləndirilməsi tamamilə yanlışdır. Üç tərəfli bəyanata əsasən Azərbaycanın Laçın yolu üzərində səlahiyyətləri və suveren hüquqları mövcuddur. Azərbaycan hər zaman olduğu kimi öz öhdəlikləri çərçivəsində Laçın-Xankəndi yolunda hərəkət edən vətəndaşların, nəqliyyat vasitələri və yüklərin təhlükəsizliyinə zəmanət verir və bu istiqamətdə müvafiq tədbirləri davam etdirəcək. Statın sonu. Buradan çıxan nəticə odur ki, Paşinyanın sərhəd nəzarət buraxılış məntəqəsinin təsis edilməsinin etnik təmizləmə məqsədi güddüyü barədə iddiaları cəfəngiyyatdan başqa bir şey deyil. Və baş nazirin erməni sakinlərlə diyaloq, təhlükəsizlik zəmanəti, beynəlxalq fakt araşdırıcı missiya kimi məsələlərə dair tezisləri artıq öz aktuallığını itirib. Çünki rəsmi Bakı Qarabağ erməniləri ilə diyaloqu Azərbaycan qanunvericiliyi çərçivəsində həyata keçirəcək və üçüncü tərəflərin bu məsələyə müdaxiləsinə heç bir halda imkan verməyəcək.